Hər vaxtınız xeyir olsun, əziz dostlar. Deməli, bu günləri mən dil öyrənərkən yenə bəzi psixoloji məsələlərə toxunacağam. Çünki artıq mənə gələn suallar, işlədiyim insanlarla olan təcrübələrimdən sizə net olaraq bir şey deyə bilərəm ki, bugünkü gündə ingilis dil öyrənərkən artıq insanlar daha çox metoddan deyil, psixoloji baskılardan əziyyət çəkirlər. Nə deməkdir bu psixoloji baskılar? Çünki fərz edək ki, indiyə kimi bəli, əksər insanlar ingilis dil öyrənməsində yanlış metodlardan istifadə edirlər. Məsələn, qrammatik əzbərləmək, söz əzbərləmək illər keçirdi, getmədiyi kurslar qalmır və s. amma istədiyi nəticə hasil olmur. Və buna səbəb təbii ki, birinci metoddur. Yəni, sən əgər metodda yanlış seçim etmirsənsə, nə qədər üzərində israr edirsən et, nəticə hasıl olmayacaq. Yəni, bir növ bu yanlış yolda sürətli irəlləməyə bənziyir. Nə qədər sürətli irəli seyrələ, amma yanlış olmasın. Amma fərz edək ki, artıq metod doğrudur. Bununla da iş bitmir, dostlar. Mən hətta deyərdim ki, ən çətin dövr başlayır bundan sonra. Bu günləri kim məsələ barədə danışmaq istəyirəmsə, dostlar? Motivasiya və bizim iradəmiz. Bu iki konsept çox önəmlidir, doktor, və diqqətlə qulaq asın buna. Çünki bu günləri ümumiyyətlə dünyada, təkcə bizdə deyil, hamı motivasiyanın bizi uğura aparan faktor olduğuna inanır. Hamı düşünür ki, motivasiyam yoxdursa mən işləməməliyəm. Gözləməliyəm motivasiya gəlsin, ondan sonra başlamalıyam. Bəli, mən başa düşürəm, motivasiya əslə nə deməkdir? Qısaca bir tərifini versək. Motivasiya istək deməkdir. Motivasiya enerji deməkdir. Motivasiya səni çatmaq istədiyin hədəfə doğru itəliyən bir güc deməkdir. Və motivasiyanın olması çox gözəl bir şeydir. Çünki motivasiya olarsa artıq heç bir şey səni saxlamır. Heç kim səni saxlaya bilmir. Lakin həmişə motivasiya olması zəruridirmi? Və yaxud da ki, həmişə motivasiya olması ümumiyyətlə mümkündürmü? Varmı elə bir insan, yəni 24-7 yatmaq saatlarını çıxsa, bütün günü özünü motivasiyada hiss edir. Bütün gün nə edir, samısı motivasiyada edir. Mümkün deyil bu. Yəni, siz bilirsiniz, mən xeyli kitablar oxuyuram. Dünyada olan məşhur biznesmenlərindən tutmuş, həkimlərindən tutmuş, müxtəlif sahədə uğur qazanmış insanlar. Mən onların birinə də rast gəlməmişəm ki, onlar desinlər ki, bəli, mən bütün işlərimi motivasiyadan görmüşəm, bəli, mən oturub gözlədim ki, motivasiyam nə vaxt gəlsə, o vaxtı çalışırdım. Belə şeylər görmədim. Tam əksi, dostlar. Onların bizə vurğuladığı və şiddətlə tövsiyə etdiyi digər bir konsept var. Bu da iradədir, iradə gücüdür. Yaxşı, iradə gücü nədir? Baxa, iradə gücü istəşdirmək xeyir. İradə gücü, mən deyədim, tam olaraq motivasiyanın əksidir. Əgər motivasiyada istək var idisə, iradə gücündə istək olmur. Sən özünü istəməyə məcbur edirsən. Niyə görə? İnsan özünü necə istəməyə məcbur edə bilər? Çünki motivasiyada baxın, sən artıq bir şey motivasiyanı etdiyin zaman orada özünü məcbur etmək üçün heç bir zəruriyyət yoxdur. Yəni, heç hiss etmirsən sən ki, mən özümü məcbur edirəm, yoxsa yox. Amma bir işi iradə gücü ilə elədiyin zaman, burada artıq sənin motivasiyan yerlərdə olur. Və sən özünü elə bilir ki, kimsə bir görünməz qüvvə səni dartır, irələ aparır ki, sən bunu elə, çünki sənə bu lazımdır. İndi gəlin bunu tətbiq edər ingilis dilinə, dostlar. Həmin situasiyadır yəni. Təbii ki, 365 gün, 12 ay motivasiyan olması gözəl olardı və hamı da ingilis dilini öyrənərdi. Amma belə olmur da, özümüzdə görürsünüz. Məsələn, başlayırıq, baxırıq videolara. Orxan müəllim çıxışı xoşumuza gəlir və yətirik digər bir müəllimlərin çıxışı xoşumuza gəlir və düşünürük ki, hər şey çox sadədir. Orxan müəllim öyrənirsə, mən də öyrənəcəm. Mən başlayırıq prosesə. Bir gün, üç gün, beş gün, bir həftə. Sonradan artıq motivasiya yavaş-yavaş düşür. Amma bu normaldır. Çünki biz insanlıq, bizim emosiyalarmış həmsə yuxarıda yaxud aşağı ola bilməz. Hətta psixoloji pozuluqlardan əziyyət çəkən insanlar belə heç bir zaman həmişə depressiyada olmurlar. Bəzən olur ki, onlar xüsusilə özləri çox xoşbəxt istəyirlər. Bunun izahları var. Yəni, demək istəyirəm ki, emosiyalar dəyişkəndir. Havada olan buludlar kimidir, gəlir-gedir. Ona görə də, baxın, biz indi motivasiyaya etibar eləsək, güvənsək, ingilis dil öyrənməsi prosesində. O zaman belə olacaq təxmini. Bir həftə işlədik, bir həftə ara, sonra o bir həftə yenə başladıq, yenə bir həftə ara. Yəni, bu şəkildə
necə yəni uğura nail ola bilərik? Yəni öz dil elə bir şeydir ki, bilib daima praktika tələb edir. Sən bir həftə işləyərsənsə, bir həftə buraxarsansa, o bir həftə artıq qaldığın yerdən davam eləmirsən, axı yenidən başdan qayıtmaq məcburiyyətində qalırsan. Burada zaman gedir, enerji gedir. Psixologiya artıq bu şəkildə formalaşır ki, məndə alınmır. Amma iradə gücü bizə nə vaxt lazımdır? Motivasiya olduğumuz zamanlar gözəl, iradə gücünü qoyun bir qırağa, bizə ehtiyac yox. Amma elə ki, artıq motivasiya sıfırlandı, o bir həftə buraxaqmı prosesi xeyir. Onda iradə gücünü sal işə, yəni özünü məcbur elə. Mənim məşhur bir cümləm var. Həmişə deyirəm ki, nə düşünməyindən, necə hiss etməyindən asılı olmayaraq davam elə. Bax, bu iradədir. Bu iradə gücüdür. Hə, bu proses motivasiya qədər nə, belə deyək ki, maraqlı olacaq, nə zövqlü olacaq, bunu mən başa düşürəm. Amma sən başa düşməlisən ki, sən bunu etməlisən. Və əmin olun ki, dostlar, cəmi bir həftə, bu dəfə iradə gücünə şans verdiyiniz zaman, o bir həftə təkrar motivasiyanız bərpa olacaq, yenə bir həftə motivasiyanı işləyəcəksiniz. Görürsünüz, sanki bir-birlərini qidalandıracaqlar. Və səndə artıq belə bir inanc yaranacaq ki, beynində, tamam, əgər mənim bugün motivasiyam ölürsə, bu hələ son deyil, bu gələcək. Qoy, mən bu dəfə artıq iradə gücünə şans verim bu həftə, gələn həftə motivasiya gələcək. Sən artıq ümidlə yaşayırsan, çünki bilirsən, təcrübə etmirsən artıq. Və bu şəkildə nə olur? Bir həftə, bir həftə bir-birlərini, bir ay, bir ay ola bilər, bir həftə insandan insana dəyişir. Bu şəkillərdə bir-birlərini əvəz edə-edə, bax, bu iki məsələ bir-biri ilə dostlaşır. Bir ilin sonunda artıq sən əldə etdiyin nailiyyətdən bir növ fəxr edirsən o nailiyyətdən. Və öncə, digər işlərə də bu eyni sistemi tətbiq etdiyin zaman, dostlar, bir nöqtədən sonra artıq siz üçün motivasiya anlayışı öz marağını itirməyə başlayır. Çünki sən başa düşürsən ki, motivasiya oldu olmadısa fərq etməz. Mənim kifayət qədər daxili intizamım, gücüm var ki, başladığım işi sonuna qədər çatdırım. Ümid edirəm ki, bu video sizin üçün faydalı oldu. Hər gün sağ olar. Sağ olun.